Salamlar, yeni vloguma hoş geldiniz. Kızlar, size yine bile bağdan salamlıyorum. Gelmişik bu günleri bağa, daha doğrusu bostana gelmişik. Kartof çıxardacağıq. Dedim vlogu başladım, sizlerle beraber. Bir məhsulumuzu çıxardaq, inşallah bol məhsul olar. Keçen ilde çıxartmışdıq, yaxşı olmuştu kartofumuz keçen il. Bol bolca işletmişdik kışta da. İnşallah bugün de yaxşı olar. Yoldaşım geldi bizden önce. Biz de hazırlaşdıq, dedik hazır bugün hava sərindi. Yağış göstərir, sərin göstərir hava. Dedik biz de dayanmayaq, gidək, köməkləşək, birgə çıxardaq. Çünki isti olanda işləmək olmur, çətin olur. Belə... Bura fındıq bağımızdır kızlar. Həm fındığımız var burada, həm də bostanımız var. Qaynatam əkib. Xiyardır, pomidordur, lobyadır, nə bilim badımcanı, biberi. Ancaq onları ayrı vaxta gələrəm, çəkərəm. İndi ancaq elə kartof çıxardarıq. Belə, biraz sizlərlə belə gəzək. Gedək ora. Əlimdə də lapatka, vedrə gəlmişik. İş paltarımı da giyinmişim, elime köhnə paltarlardan ki, rahatlıqla işləyək. Bunlar balaca fındıqlardır. Bunlar da gətiriblər, keçən ildən artıq gətirməyə başlamışlar. Baxın, üzərlərində var. Baxın kızlar, burada ancaq kartofdur. Neçə cızdır? 1, 2, 3, 4, 5, 6, 7 dənə. 7, 8 mi? Bu əməlli var. Deşmə kartofları. Çıxmadı oradan. Yox da şimdi. İnşallah olar. Böyle üzerinin otları təmizlendi. Böyle az az çıxarılır. Hə, getir balam. Ömer de bize sərin su getirdi. Allah patka yine yavaya var. Deşersen yavaya. Keçen de necə deşirirdi. Yavaş yavaş çıxardı. Hə Ömer. Təmiz məhsul qızlar. Bunu yeyim. Mən də başlayayım iş başına. Yevki çörək gətirməmiş. Elə burada hər şey var. Ha, bu illeri xırdı oldu kartofumuz. Geçen iri iri idi. Bu illeri. Belki o biri cərgələrdə yaxşı çıxar. Hələ ki bu cərgədə yaxşı çıxmır. Şimdi bu anda ben de kesip tökerim. Alnını bastın. O planını kuruptu. Ne yapsın doğru? O pozun ne? Getir. Getir ne yapsın bastın. Küçük geleyim. Dur da. Ömer oradadır ama. Olur.
Bu mənə də gətirən su. Yağışa düşdük qızlar. Yağış yağır. Hamımız tez gizləndik. Uşaqlar da maşına getdilər. Biz də dedik sərin havada çıxardaq kartofu. O da belə yəqin kəsər. Belə yağır. Amma torpaq biraz istanar da, heç olmasa. Nəsə bu illəri kartoşkalarımız çox balaca oldu qızlar. Həm az oldu, həm balaca oldu. Keçən il amma çox gözəl olmuşdu kartoflarımız. Çox qəşəng belə iri-iri idi. Onda düzdür, mən çəkiliş etmirdim. Ancaq belə WhatsApp-da paylaşımlar edirdim. Çox qəşəng idi. Amma indi xırda. Biz artıq 5-ci cızdayıq. Meşik yarım, heç kartofumuz çıxmayıb. İyi olmaz da, neyini? Belə baxın. Gedim mən də ağacın altına. Yağır. Hə, bir də Cəmal da getdi evə. İndi yağış tökə-tökə gələcək başına. Dayansa yaxşı olar. Evdə. Bütün su olacaq. Gəldik. Kefola dayanmıyor. Hə? Dayana. O tarafa çıxdı, dayanacaq. Qızlar, biraz gözləyək görək dayansın. Yağış dayanmadı qızlar. Biz də ona görə evə gəldik. Kartoflar da qaldı yarımçıq. Hamısını yığa bilmədik. Evə də gələn kimi tez çaya yeməyə baxdıq. Yeməyimizi yedik. Qabları yudum. Belə yerləşdirmişim. Ancaq hələ silməmişəm. Tez təzə yığdığımız kartofdan belə pürə hazırladım. Bu da milçək qonub. Hə, pürə hazırladım. Bir də xəmir yoğurmuşam. Artıq biraz da acıyıb. İndi biz gedək, kartofların qalanlarını da yığaq, hava hazır sərindir, yağış da dayanıb. Sonra gələndən sonra Allah qoysa pirəşkə hazırlayacağım. Təzə kartoşkadan o qədər dadlıdır ki, qəşək dadlıdır. Nəhrə yağı da əlavə elədim pirənin içərisinə. İndi üzərini örtüm, belə yaman çivinlər var, qonmasın. Tez gedək, qalanlarını da yığaq, sonra gələk Allah qoysa pirəşkimizi hazırlayaq. Bu da burada dadı acısın, mən gələnəcəm. Belə qızlar, gedək yenidən davam edək işimizə. Açar səndə? Baxın qızlar. Biraz yağış yağdı, ayağım batmasın deyə. Torpaq islanıb. Nasqı da giyindim. Gedirik yenidən iş başına. Bayaqdan bunlardan yığıb yeyə gəlirəm. Bilmirəm bu göyəmdir, ya gavalıdır. Tam bilmədim hiç özümdə. Bu göyəmdir, hə, bu göyəmdir. Bayaq yediyim gavalıydı. Bu tuşlu. Hmm.
Baxın qızlar, pörtkəm də var. İşimiz qutaranda yeyə gedim yolda. Hə, baxın. Çatdıq. Bir iki dənə yığım. Əllərim də qapqara olub. Kartuşkadan. Bərəm bağlamadım. Dedim uşaqlar gələr. Onlar qaldı evdə. Mama gil evdədir deyə. Dedik biz gərək yığaq. Onsuz da kartof azdır. İndi görək digər cızlardan nə qədər çıxacaq. Bu əvvəl yığdıqlarımızda başqa kartof əkmişəm dedi papa. Ora başqa sort əkmişəm. Bəlkə dedi oradan yaxşı çıxar. Məhsul belə olanda adam həvəssiz olur. Məhsul yaxşı olanda adam daha da həvəslənir, yığmaq istəyir. Belə. Gedək, başlayaq. Maşallah. Daha yaxşı çıxdı. Bizdə xırdadır. Amma eyb olmaz da, yenə xırda da olsa olsun. Elə yer var ki, açırsan heç olmur içərisində. Oranı da bir dənə aç. Sonra başlayaq yığmağa. Niyə belə oldu bu el? Baxın, aralarında var. Buranı yığaq. 1, 2, 3 dənə qalıb burada. Sonra gedib o tərəfi yığacaq. İnşallah ümid deyik ki, orada yaxşı olar. İndi işimizi görək. Mənim yoxdur. 4 dənə qartı çıxdı yalaqdan. Amma iri çıxdı da. Biraz yenə iri çıxdı. Sən hep oradan başlar sən yavaş yavaş. Yava qırmızı etdi. Eğer kırlandı kırlandı. Mən yavayı nelerim gördüm. Ha, bu biraz yumuşaqdır. O çiftdəkidir o. Ha. Torpaq sınadır. Hmm. Dərs yumuşaq. Tam bu. Qoraq yerdir. Ya bu üçdə yemiş, üçdə yemiş. Üçdür. Mən deyirəm sənə üçdür. Bura uzundur özdə. Bax, yenə çıxır hiç olmasa burada. Özdə qəşəng saf deyə bu. Onlar... Keçən çıxardı. Yox, onların üstü ucu cücərirdi. Amma bunlar yox. Bu suyun içindədir bu. Burada yox. Oranı qutar gəlir mi oluyorsa? Yüreğimiz patladı ki yüreğe burada ne çıkar. İki tane çıktı. Üç tane çıktı. Maşallah bu fark var ya. Çok fark var. Bununla o kartof da. Buna bak. Bu keçən ilkidir, toşlu. Özümüzün toxunu. Bu keçən ilkidir. Heç nə oranı qutaraq onda. Vah, heç olmasa buradaca yaxşı çıxsın. Maşallah. Ha.
Сразу ведро толу. Maşallah. Göne geçeydi. Vay vay. Sen göz yürümüş kartoflar. Çıxmadı o birlərdən saftar da ayrıdı. Özümüzün ki yaxşıymış. Buradan qutardıq. Kartoflar da belə tökdülər hamısına. Biraz bunlar qurusun. Çünki yağış da yağdı. Belə yaşı oldu da. Sonra inşallah bunları irili, xırdalı belə ayıracaq Allah qoysa. Biraz qurusun bir gün. Sonra ayıraraq. Mən də artıq pirajkilərim hazır olur. Qızlar, burada gələn kimi başladım hazırlamağa. Xəmirim acımışdı, daşırdı.